tamamen değilsiniz engellerinizle birlikte. Bir neçe ay bundan önce Yenulduz 2 müsabiqəsinə 1179 nəfər ayaq bastı. Həmin o iştirakçılardan isə yalnız və yalnız 14 nəfər finala vəsiqə qazandı. Gəlin həmin o günlərə bir xatırlatma eləyək və həmin o günlərə dönək. Buyurun, izləyək. Siz bir dəfə gəlmişdiniz keçən il gitara ilə. Gitaranı. Nə oldu gitaranın qıbəti? Arendiyə vermişəm. Gitaranı. Adınız nədir? Rəcəb. Rəcəb, buyurun. Pəncərəmə qondu çiçək. O çiçək səndin dilləndi ağ ləpələr. Əsən külək, dinən külək, coşan külək səndin. Pəncərəmə. Əla. İndi bir şuh estrada pop musiqisindən bir şey ifadə edə bilərsiniz? Hərəkətli. Buyurun. Əllərinə sağlık, hadi durma kutla bu zafer senin. Yüreğine sağlık, yalan dünyanda tek zafirin. Onu kirletme, onu kaybetme, hırsından süsleme. Ellerine sağlık, hadi durma kutla bu zafer senin. Yüreğine sağlık, yalan dünyanda tek zafirin. Onu kirletme, onu kaybetme, hırsından süsleme. Teşekkür ederim. Ben he deyirəm. Mənim de hoşuma gelir bu oğlan. Ancaq hazırlaşmalısan ikinci tura. Demek belə. İki dənə hə, iki dənə yox. Mübariz müəllim hə dedi, Murad müəllim hə dedi, mən yox demişəm. Mən də yox demişəm. Gəlin ona imkan yaradın, qoy keçsin. Faik müəllim deyir ki, mən fikrimi dəyişməyəcəm. Amma Mübariz müəllim İstəyirsə, mən sənə hə deyirəm. Uğurlar. Mən də sizin bu etimadınızı doğrultmağa çalışacağım.